Azərbaycan ədəbiyyatının görkəmli qadın şairələrindən olan, Cənub mövzusunda unudulmaz poeziya nümunələri yaradan, əməkdar incəsənət xadimi Mədinə Gülgün hər şeyə, məhrumiyyətlərə, çətinliklərə, sıxıntılara baxmayaraq, şair qəlbini, səmimiyyətini, insanlara sevgisini qoruyub saxlaya bilir. Yer üzündə bir evim var, ocağı daim yanar. Onun sönməz şöləsindən ürəyim işıqlanar, deyən şair ailəsini, balalarını, ocağını hifz eləməklə yanaşı, gözəl sənət nümunələri də yarada bilmişdi. Sonradan Gülgün kimi şöhrət tapmış Mədinə Ələkbərzadənin ilk gələn sınaqları 40-cı illərin əvvəllərindən qəzet və jurnal səhifələrində görünməyə başlayıb. Mədinə Gülgün şiirlərini 1945-ci ildə Təbrizdə Vətən Yolunda Azərbaycan qəzetlərində çap etdirib. Mədinə Gülgünün Təbrizin Baharı adlı ilk şiir kitabı 1950-ci ildə işıq üzü görüb. Bu kitabda 1945-49-cu illər ərzində yazdığı şiirlər toplanıb. Tanınmış şairənin ilk yaradıcılıq nümunələri Azərbaycan xalqının azadlıq və milli istiqlaliyyət uğrunda apardığı mübarizə illərinə təsadüf edib. Şairənin əsərləri hələ sağlığında bir sıra xarici dillərə tərcümə olunub. Dünya xalqlarının azadlıq və istiqlaliyyət uğrunda mübarizəsini bir humanist şair kimi daim izləyən, kəsərli sözləri ilə onların səsinə səs verən şairin Bakıda və Moskvada Təbrizin Baharı, Səvalanın ətəklərində, Sülhün Səsi, Yadigar Üzül, Təbriz Qızı, Firudin, Dünyamızın Sabahı, Durnalar Qaydanda, Dünya Şirin Dünyadır, Çınar Olaydı, Arzu Bir Ömürdür, Yora Bilməz Yollar Məni, Könlümü Ümidlər Yaşadır və onlarca digər şiir kitabları dərc olunub. Onun lirik şiirlərinə mahnılar bəstələnib. Şeirdi həyatda sərvətim mənim deyən şairənin yazdığı bu kitabların başlıca mövzusu insan taleyi, azadlıq hissi, Təbriz həsrəti, övladlarını qəlbdən sevən bir ana qəlbinin arzu və istəkləridir. Qəlbi cənub həsrəti ilə döyünən xalq şairi Balaş Azəroğlu ilə ailə həyatı quran Mədinə Gürgün bir şair ömrünü mənsub olduğu xalqa şərəflə, vicdanla xidmətdən keçirib. Mədinə Gürgün 1991-ci il fevralın 17-sində Bakıda vəfat edib, Fəxri Xiyabanda dəfn olunub. Nə qədər ömrüm var, sönməyəcəkdi. Yaşamaq, yaratmaq həvəsim mənim, deyən şairin məğrur, bir az da niskilli poeziyası heç zaman öz dəyərini itirməyəcək.